Futbol üzrə Azərbaycan Premier Liqasında yeni mövsümün hazırlıqlarını davam etdirən Kəpəz bugün çempionat öncəsi sonuncu yoxlama oyununu keçirəcək. Gəncəllər 1-ci divizyonda mübarizə aparan Şıvalan klubu ilə qarşılaşacaqlar. Dalğa arenanın süni örtüklü meydançasında reallaşacaq görüş təxminən yarım saatdan sonra başlayacaq. Bununla da Qərb təmsilçisi həftə sonu start götürəcək Premier Liqanın növbəti mövsümünə hazırlığını yekunlaşdırır.